Başı açıq deyirəm, anlamırlar baş bağlamaqla. Müsəlman olmaq olsaydı, onda nə var idi ki? Zəhər kanalının səhər verilişinin aparıcıları. Baş rolun ifaçısı Əfi İlan Baş Kobra. Bu xanım xanımcıq. Qeyrət deyəndə bunlar İranı nəzərdə tuturlar. Və bizə deyirlər ki, qeyrətiniz var idisə, bəs niyə ermənilər gəlib sizin məscidlərdə donuz saxlayırdılar? Ay peyinbaş, Azərbaycan boyda bir daş düşüb ha sizin başınıza. Çıxamırsınız altından. Sürünsəz də çıxamırsınız. İnildiyirsiniz, ah-nalə çəkirsiniz, bədbəxtin. Boynuzu olmur ki, ya da eşşək qulağı kimi. Qulağı olmur ki. Donuz həm də sənin müqəddəsinə toxunur, e? Ağay bacı, məscid sənin deyil, məscid müsəlmanlarındır. Siz hansı dəyərdən danışırsınız? Siz hansı dindən danışırsınız? Siz hansı müsəlmanlıqdan danışırsınız? Siz ümumiyyətlə kimsiniz ki? Bizi ölkə olaraq aşağılayırsınız. Bir dərdlər Azərbaycandır. Bundan başqa dərdlər yoxdur. Ay bədbəxtlər. İsrail başımızı oradan yağdırır. Birləşmiş Ştatlar başımıza buradan yağdırır. Elə Azərbaycana baxırlar. Nə vermisiniz ala bilmirsiniz bizdən. Səfirliyimizdə terror törədəcək qədər cılızsız, ucuzsuz. Sizə kim ixtiyar verir orada? Mənim rəhbərimi. Sən müzakirə edirsən, kimsən sən? Nə deyim, haram xoşunuz olsun. Buradan humanitar yardım göndərmişik sizə neçənci dəfə. Tonlarla zəhəriniz olsun deyə. Məsciddə donuz saxlanılmasına bilirsən kim göz yuma bilər? Özü donuz olanlar, bu qədər bəsit. Narkotik plantasiyasına çevirmişdiniz. Ay İslam ümməti. Qarabağı narkotik plantasiyasına çevirmişdiniz. Gəncləri bədbəxt eləyən olmusunuz da sonuçda kimsiz ki siz? Əraziniz böyükdür, gəlin çıxın oturun başımızda. Ayaqlarınızı da bir sallayın buradan. Azərbaycanın ərazisi balacadır, amma Qarabağ işğaldan azad eləyəndən sonra sizin yuxunuz ərşə çəkilib də. Reallıqdır da, qəbul eləyin. Deyin ki, qorxuruq. İt kimi qorxuruq özdə deyin. Çünki siz it kimi qorxursunuz. Siz nədən danışırsınız ki ümumiyyətlə? Ötən gün daha 3 gənci dar ağacından asmırsınız. Niyə haqlarını tələb eləyiblər də? Azərbaycana dilinizi bu boyda çıxardana qədər. Öz ağanıza deyin ki, bu yazıqlar haqlarını tələb eləyirlər də. Nə istəyirsiniz bu gəncləri niyə bədbəxt eləyirsiniz? Da erməniyə də deyək əl çək, sizə də deyək əl çək. Nə fərqiniz oldu? Zaten heç bir fərqiniz yoxdur ki, onsuz da zamanla sübut eləmisiniz də. Ermənilərdən qabaq bizim qəbirləri eşirdiniz, görəşən kimi. Üzükləri çıxardırdınız, qızıl dişlərini çıxardırdınız. Bu olmusunuz da sonuçta kimsiz ki siz? Hələ oturub orada səhər kanalında. Mənim üçün güya ağıllı-ağıllı danışırlar. Özləri ağıllı olanlar da burada dəstək verirlər bunlara. Elə Azərbaycanda da müəyyən kəsimi bədbəxt eləmisiniz. Elə bilirsiniz sizdən yaxşıdır buradakılar. Fırt eləyib burnunuzdan düşüblər. Dünyadakı terror təşkilatlarını maliyyələşdirən ölkəsiz sonuçda. Hələ bir utanmadan da çıxırsınız. Arvad arvad, danışır. Vəssalam, bir dənə, yenə də deyirəm. Örpək də salıblar. Bunlar oldular süddən çıxmış ağ qaşıq, aydan arılar, sudan durular. Sepah generalımızı bugün də gəbərtdi İsrail. İsrail, çevirin də üzünüzü İsrailə. Qalxsaq pis olacaq. Nə bilim 64-cü əməliyyata başladıq. 98-ci əməliyyata. Ay yazıqlar. Bu əməliyyatı kim üçün eləyirsiniz siz? Hələ siz İsraildə bir ciddi məmuru öldürə bilməmisiniz. Azərbaycan Respublikasının adını dəyişirsiniz. Bakı Respublikası. Ölün elə. Necə ki ölürsüz, ölün elə. Qeyrəti siğə olanların qeyrətə gəlməsi də bir başqa olur ha. Susmayın ha, mumluyun.